Gilgalis şəhəri Sumqayıtın 25 yaşı tamam olub. Şəhər bayram libası içərisindədir. Öz bayramlarını yeni əmək nailiyyətləri ilə qarşılayan Sumqayıtlıların sevinməyə haqqı vardır. Onlar 25 il ərzində Sumqayıtı ölkəmizin ən nümunəvi sosialist şəhərlərindən birinə çevirmişlər. Sumqayıtın təməl daşlarını qoyanların şərəfinə ucaldılacaq gələcək abidənin yerində şəhər zəhmətkeşlərinin kütləvi miting olmuşdur. Səməd Vurğun adına şəhər mədəniyyət sarayında Sumqayıt ictimaiyyətinin təntənəli iclası keçirildi. İclası Sumqayıt Şəhər Partiya Komitəsinin birinci katibi Kamran Bağırov açdı. Nümayəndələrin gürültülü alqışları altında söz Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Heydər Əliyev yoldaşa verildi. Çerkasi, Rustavi, Kiravakan şəhərlərinin nümayəndələri çıxış edib yarış dostları olan Sumqayıt zəhmətkeşlərini təbrik etdilər. (Gülüyor)